çatdıq bugünün ən çox müzakirə olunacaq məsələsinə. Verişin sonuna qədər məhz bu problemlərə toxunacaq. Söhbət gözdən gedir. Gözü zəif görənlər, gözü görməyənlər, gözünün hansısa problemindən şübhələnənlər, haqqında birazdan danışacağımız hansısa əlamətin əziyyətini çəkən insanlar, yaşından asılı olmayaraq, sualınızı verə bilərsiniz, soruşa bilərsiniz, öyrənə bilərsiniz. İnsan orqanizminin ən zərif orqanıdır. Burada iş işdən keçdisə onu qaytarmaq çox çətin olur. Ona görə də vaxtında və qonağımızı dəvət eləyək studiyaya. Sevdə xan, buyursun. Oftalmoloq Cərrah Sevda Hümmətova Azərbaycan Dövlət Tibb Universitetini bitirib, Almaniyanın Düsseldorf Oftalmoloji Mərkəzində göz xəstəlikləri, terapevtik və cərrahi müalicə üzrə proqram, Ukraynanın Xarkov şəhərində qlaukoma üzrə kurs keçib. 2008-2012-ci illərdə Amerika Humanitar Göz Xəstəxanasında rezidentura təhsili alıb. Hindistanın Bangalor şəhərində göz dibi xəstəlikləri və vitreo-retinal cərrahiyyəsi, həmçinin gözün onkoloji xəstəlikləri üzrə fellowship keçib. Müxtəlif ölkələrdə 30-dan çox konfransda çıxış edib. 20-dən çox elmi məqalənin müəllifidir. Hazırda rezidentura proqramında retina xəstəlikləri müalicəsi və cərrahiyyəsi üzrə dərslər aparır. 2000-dən artıq katarakta, qlaukoma, torlu qişa və s. əməliyyatlar edib. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Xoş gününüz olsun. Çox sağ olun. Bayaqdan o zarafatı eləyirik. Gözləməkdən gözümüzün kökü saraldı. O əsl saralmaq məsələsini toxunacaq. Tək elə saralsın, sarı qalsın. Biləcəyidir, başa düşəcəyidir. Yaxşı, indi ortada bir məsələ var ki, gözdə olan sarı ləkə deyilən bir problemini biz danışacaq. Bu problem haqqında o qədər də çox danışılmıyor efirlərdə. Və bu problemi yaşayan insanlar xəbərsizdirlər bundan. Ya da yaşamayan insanlar ümumiyyətlə belə bir problemin olmasından xəbərsizdirlər. Və biz bunların hamısını indi toxunacaq və haqqında danışacaq ki, nədir, sarı ləkə nədir? Bir sualımız var cəmi. Bunu sizə ünvanlayırıq ki, bunun cavablandırmasında iştirak edə bilərsiniz. Vaxtınız varsa, zamanınız varsa, bizə baxırsınızsa, qəlbimizi qırmaq istəmirsinizsə, spirtli içkilər körluğa səbəb olarmı? Spirtli içki içəndə, içməyəndə hər kəs yazıb yollaya bilər. 81-84 bizim SMS xəttimizdir. Ciddi olaraq spirtli içkilər körluğa gətirib çıxararmı? Yazıb yollaya bilərsiniz. Biz verişin sonunda bütün bu faiz nisbətini nəzərə yetirəcəyik və Sevda Hümmətova da bunu cavablandıracaq görək. İçməklə körluq arasında nəsə bir bağlantı var ya yox? Reklama çox az fasiləmiz var, amma bu arada doktorumuz mövzumuza bir giriş eləyəcək, tamaşaçılarımıza məlumat verəcək ki, əslində danışmaq istədiyimiz, müzakirə etmək istədiyimiz mövzumuz nədən ibarətdir? Ardından görüntülər üzərində doktor çatdıracaq. Nədir əslində doktor bizim dediyimiz həmin gözdə sarı ləkə problemi? Sevda xanım deyir ki, bayaqdan çağırmışsınız studiyaya, bir imkan vermişsiniz sözümüzü deyək. Mən də danışaq. Salamlaşaq, deyiniyək. Buyurun. Buyurun. Ümumiyyətlə, göz barədə çox danışmışıq, əvvəlki verilişlərdə də, başqa həkimlərdə. Düzü deyim, yəni Azərbaycanda ümumiyyətlə, mən bir göz həkimi kimi yox, yəni baxıcı kimi. Mən bu haqda danışılan bir şey görməmişəm. Yəni, hətta xaricdə olduğum ölkələrdə keçdiyim praktikalarda xəstələr bilirlər bu xəstəliyi. Yəni, gəlir, müraciət edir, deyir ki, mənim sarı nöqtə xəstəliyim var. Gözümdə sarı nöqtə xəstəliyim var. Bizdə hansı indi insanlar məni eşidir, bizdə heç bir insan bunu bilmir. Hansısa bir başqa adlardan distrofiya, gözümdə distrofiya var, atrofiya var, quruluq var, damarım quruyur, nə quruyur, belə hallar, belə bir şeylər. Əlamətlərindən irəli çıxaraq. Hə. Yəni, bu nədir? Sarı nöqtə anatomik bir, gözün anatomik bir hissəsidir. İndi şəkilləri də verəcək, mən daha aydın başa salacağım. Hə, bax, gözümüzün ən vacib... Gözünü çıxartdım. Yəni, bu... Gördüm. Gördüm. Yəni, bu, belə deyək, mənim maketim yadımdan çıxıb bugün, təəssüf ki, yoxsa maketdə başa salardım, çəkəcəyi göstərəcək. Hə. Yəni, gözümüzün ən vacib hissəsidir. Hansı ki, biz məhz sarı nöqtə vasitəsilə görürük. Aydın görürük. Bəli, sarı nöqtə olmasa görmə yoxdur. Sevda xan, indi reklam olacaq, sözümüz yarımça qalacaq, ona görə də bunlara qalanını saxlayaq reklamdan sonraya. Olar. İndi maraqlıdır ki, yaxşı, niyə bundan məlumatımız yoxdur? Ya bu problem o qədər az mı görülür, ya çox görülür? Biz sadəcə olaraq bunun fərqinə mi varmırıq? İnsan işindən keçəndən sonra mı hiss eləyir? Bəzi xəstəliklər belədir. Və bunları hamısından danışacaq. Bugün studiyamızda Tabromet Klinikasından Sevda xanımdır və birazdan çox özəl, sizə özəl, yaşamaq gözəldir izləyicilərdən özəl kampaniya barəsində deyəcəyik. Qısa bir reklam fasiləsində ayrılırıq. Gözündə hansısa problem olanlar,
Sollarınızı yağdırın gəlsin. Belə, mövzumuzla bağlı devam edirik və canlı efirimizin nömrəsi 02-585-3515-də ya tamaşaçılarımızın sualı ulaşsa buyurə bilərlər. Biz də monitorda görüntülərimiz olacaq, o görüntülərin üzərində izah edəcəyik problemin nədən ibarət olduğunu, çünki insanlar görmədikcə daha çətin yəni, bu olur göz anlamaq. Buyurun, doktor, yaxınlaşan. Gözün arasında olmasa... sarı nöqtə olur və onu insanlar necə hiss edə bilərlər ki, bu sarı nöqtə problemi var? Əlbəttə, insanların artıq belə deməyəkin ki, məlumatı var göz haqqında, yəni daimi. Bu sosial mediada falan gözün anatomiyası haqqında. Bax bu normal gözdür və bu gözün arxasının mərkəzi hissəsi də həmin o dediyiniz sarı nöqtə. Bax bura, bu sağlam gözdür və bax bu makula deyilən, yəni el arasında sarı ləkə adlanan bir yerdir, sahədir hansı ki gözün belə deyək, görmənin ən vacib nöqtəsidir. Yə, nəyə yarayır? Mən hal-hazırda sizi görürəm. Yəni o mərkəzi hissədir dəqiqliyə. Yəni, görməyə cavabdeh olan bir yerdir. Yəni, orada çox, belə deyək, torluq işanın ən anatomik olaraq, ən, belə deyək, nazik hissəsi, ən, necə deyərlər, çox belə gözəl hissəsidir. Həqiqətən də, həqiqətən anatomik də çox gözəl bir hissədir. Bu hissədə qan damarları yoxdur. Və ona görə də biz aydın görməmiz var. Bizim, yəni, sırf bu hissənin, yəni makulanın hesabına biz aydın görürük. Bir növ nəyə bənzədi də bu? Makula. Təsəvvür edin ki, o uşaq vaxtı biz belə güzgülərlə işıq salardıq ki, ora baxaq. Yəni o gələn işıq əksi, sanki bir həmin hər hansısa bir yeri görmək həmin üçün hissədən, bizə lazım olan güzgü qədər vacib bəli, bir şey. Və bu hissədən yığılan sinirlər beyinə ötürülür. Mən sadəcə bir şey demək istəyirəm, amma bu gördüyünüz bu normal və patoloji halı görürsünüz. Sarı ləkə, ləkənin artması, böyüməsi halları. Soruşa bilərsiniz. Yaxşı, burada qan damarları yoxdursa, bəs necə qidalanır həmin hissə? Düzdürmü? Yəni, bədənimizin hər yerində qan damarları var. Mən özür istəyirəm, bu, o, belə deyək də, bir top təsəvvür edək. O topun divarında mı olur, yoxsa ortasında mı olur? Harada bəli, olur? İndi növbəti slaydımızı verəcəyik. Orada yəni gözün o retinanın şəklini göstərəcəyik. Mən indi burada çəkəcəm həm də. Tutaq ki, bu gözümüzün arxa hissəsidir. Arxa hissəsi. Yəni, bu bizim tutaq ki, sol gözümüzdür. Yəni, bu damarlardır. Və bu damarlar özləri də şaxələnir, xırda-xırda damarlara. Bax, gözün bu mərkəzi hissəsi, bax, makuladır. Burada tam ortada, damar yoxdur. Boşluğda. Bəli, o boşluqda damar yoxdur. Bəs nəyin hesabına qidalanır? Deməli, mən bunun eninə kəsiyini çəkəcəm indi. Bax, gözün eninə kəsiyini çəkəcəm. Gördüyünüz kimi, bu hissələrdə damarlar var. Bu hissədə isə yoxdur. Bu aşağıdan olan bu damarlı qışa var burada, onun hesabına qidalanır. Yaxşı, o damar oraya gedib çatmırsa, o damardan nətər qidalanır? O qədər, yenə dediyim, o bayaq dediyim, o qədər nazik, gözəl bir hissədir ki, ora damarın divarından orada süzülür. Orada elə çox nazik damarlar var, hansı ki, o damarın divarından su hissə. Amma o suda mikroelementlər, bizim bütün yediyimiz, bax, burada mən yaxşı meyvələr, tərəvəzlər görürəm. Bütün yediyimiz, bax, o hissədən gözün bu ən vacib hissəsinə gedir, yəni sarı ləkəyə. Də orta bir məsələ var. Nəyə görə sarıdır? O, nədir o? Sarı bir mərkəz də orada, ya nə bilim? Əlbəttə ki, bu bədənin... Mən gözümün qabanı yumurta gəldi məsələn. Aha, sarı ləkə. Sarı ləkə dedim, bəlkə bir nüvə də orada, nədir? Burada əlbəttə ki, bir neçə qışa var. Yəni, torlu qışa bildiyimiz kimi 10 qatdan ibarətdir. Burada isə o qatların onu da yoxdur. Burada o qatların 4-ü var və bu, burada əlbəttə ki, hüceyrələr var. Yəni, əlbəttə ki, bu hissə də bir bədənin bir hissəsidir, canlıdır, yaşayır, hüceyrələri var. Gəlin, lap tutaq ki, çəkək bu hüceyrələri. Amma bu hüceyrələr bu qanından çıxan su vasitəsilə qidalanırlar. Başa düşdük. Və nəyə görə sarı? Çox vacib olan lütein zeaxantin, lütein pigmenti var. Çox qidaların tərkibində, məsələn, həmin o lütein, bəlkə də eşitmişsiniz, adı çəkilir lütein, lütein. Bax, o makulanın pigmenti də hansı ki gözümüzü, həmin o mərkəzi hissəni, o təsəvvür eləyin, necə deyim, o soğan pərdəsi, təsəvvür eləyin, ipək. Bu qədər zərif. İpək necə zərif olur, yəni əllə götürsən o gözəl, əsil ipək. Bu da belə bir şeydir. Həmin hissə o lütein pigmenti günəşin şüalarından qoruyur həmin o hissəni. Yaxşı. Mən, belə deyək,
Onu biz yaxşı qidalansaq mı, o sağlam qalacaq, xəstələnməyəcək, yoxsa nə edəndə ona problem yaranır? Bax, əsas məsələ odur. Baba yaxşı sual verdiniz ki, nəyə görə bu vel, yəni ki, insanları, yəni demirik insanlara bu barədə, nəyə görə bu xəstəlik azdırmı, bu xəstəlik həddən artıq çoxdur. Sarı ləkənin xəstəliyi. Sarı ləkə xəstəliyi, sarı nöqtə xəstəliyi. Bu cavanda mı olur, yaşında mı olur? Əlbəttə ki, makula, ümumiyyətlə makula xəstəlikləri çoxdur. Biz bugün məhz sarı nöqtədən danışacağıq. Hı-hı. Hansı ki, insanlarda 55 yaşından sonra başlayır. 55 yaşından birinci sonra? Birinci o deyirik, o xəstəliyin, hər bir xəstəliyin o belə deyək, müəyyən səbəbləri var da, hansı ki, səbəblər o xəstəliyi gətirir insanlara. Hı-hı. Yəni, insanlar soruşurlar ki, məndə falan xəstəliyi var. Səbəbi nədir? Və səbəbi filan şey. Burada birinci faktor yaş faktorudur. 55-dən aşağı olmaz. 50 indi bu dəqiqə hal-hazırda bu belə deyə də bu qidalanma pozğunluğu ümumiyyətlə dünyada. Bu dəyişikliklərə görə o da cavanlaşır. O da cavanlaşır, bəli. Yəni artıq 50-53 yaşından sonra insanlarda bunu hiss eləyirik. Yaxşı, nə hiss eləyirsiniz? Bu sarı ləkə bildik. O hiss eləyəndə nə olur? Orada nə dəyişiklik olur? Bu xəstəlik çox progressivləşən bir xəstəlikdir. Yəni, get-gedə artan xəstəlikdir. İnsan öz xəstəliyini, xəstəliyin birinci mərhələsində hiss eləməyə bilər. İkinci mərhələsində də hiss eləməyə bilər. Amma artıq üçüncü, dördüncü mərhələsinə çatanda bu körluğa gətirir, çıxarır. Və təəssüf ki, kör olandan sonra müalicəsi yoxdur. Orada bir görüntü var, o monitorda. Bir normal sanki görüntü, bir də blur bir görüntüdür. Yəni, belə mi göstərir özünü? Yəni, normal görən adam sonra belə mi görməyə başlayır? Bəli. Bəli. Əlaməti budur. Və əgər belə bir görünüş olursa, bunun müalicəsi çox çətindir. Və əgər bu şəkli biz qara, dediyim o xəstəliyin artıq daha belə deyək də agressiv forması olanda, burada artıq qara bir ləkələr olur. Xəstə qara ləkələr görür. Mən üzr istəyirəm. Ortada bir məsələ var ki, bu bulur görmə, yəni bulanıq görmə problemi. Bəli. Təkcə sarı ləkə probleminin əlaməti deyil, bu yox, müxtəlif göz problemlərinin əlaməti ola bilir. Bəli, yaxşı, bəli. İndi ortada bir sual yaranır ki, mal-mala nə tərə eləyək ki, qatmayaq? Yəni, bunlar bir-birini necə ayırt eləyək? Bizə hal-hazırda 45 yaşında da, 50 yaşında da, 55 yaşında da, biz madəm ki, cavanlaşır deyilik, 35 yaşında da baxan insan var və o özündə olan bu bulanıqlıqdan indi təlaşlanıb şübhələnə bilər ki, görəsən məndə də mə odur? Yəni, indi bunları necə ayırt eləmək olar? Əlbəttə ki, ayırt eləmək üçün müəyyən əlamətlər var bu xəstəliyin, müəyyən əlamətləri var. Yəni, sarı nöqtə xəstəliyi olan xəstələr, yəni, təzə formalarında yedirəm, heç nə hiss eləmirlər. Yəni, bunu bir screening vaxtı. Bir qaşınma, bir ağrı, bir narahatlıq, bir bu, heç nə. Heç bir şey hiss eləmirlər. Bunu biz sırf screening vaxtı aşkara çıxardırıq ki, burada artıq dəyişiklik var. Sarı nöqtə öz rəngini dəyişib. Bozarır, qaralır, qızarır, həqiqətən də. Yəni, orada müəyyən faktorlar var, bizim onlar barədə danışacaq. Və bunu bir screeningdə aşkara çıxardırıq. Amma artıq o daha irəliləmiş stadiyalarında xəstələr nə görürlər? Xəstə əlində tuta bilmir, məsələn, stakanı. Çünki əyri görür, əyrilik hiss eləyir, əyri tərəfindən tutur. Sarı ləkə. Bəli, dedim bayaq. Bu sarı nöqtə dəqiqliyə, insanın dəqiq görünüşünə, maşın sürməyinə, telefonda yaxına baxmağına cavabdeh olan bir yerdir. Doktor, hər iki gözdə eyni vaxtda mı olur, yoxsa fərqli-fərqli ola bilir? O da əsas məsələdir. Nəyə görə, bayaq dediyimiz məsələyə toxunaq, nəyə görə xəstələr gec müraciət edirlər? Xeyr, iki yer, iki gözdə də, məsələn, diabet xəstələrində iki gözdə də birdən başlayır çox hallarda. Burada isə çox ən birinci bir gözü zədələyir, sonra ikinciyə keçir. Növləri var, indi bu barədə danışacağıq. Ümumiyyətlə, yer kürəsində 30 milyon insan, yəni hal-hazırdakı bu göstəricidir. 30 milyon. 30 milyon insan bu xəstəlikdən əziyyət çəkir. Hələ bilinən. Bilinən statistika olur. Bilinən statistika, bəli. Yəni, Mozambikdə olan bu problem barəsində inanmıram ki, hansısa statistik göstərici hal-hazırda var. Yox, öpüşü də, dünyada əlbəttə ki, məsələn, yəni, bu dərəcədə genişdir. Statistika ümumiyyətlə götürülür Avropa ölkələri, Amerika, yəni bu ölkələrdə daha çox. Bunu da vururuq 1-2-3-ə, nəticə məlumdur. Nəticə. Yaxşı, ortada bir məsələ var. Deyək ki, evdə bir nənə, bir baba, bir ana, bir bibi, bir əmi hal-hazırda oturur, bizə baxır. Bu əlamətləri ola bilsin ki, özündə görür. Bu necə ayırt edə bilər? Öz evdə bir yəni, sus formada, özünə isə bir test edə bilər mi evdə bunu bilmək üçün? Tutaq ki, biz götürək el arasında çox yayılmış, insanlar da bunu yaxşı bilirlər, mirvari suyu, katarakta.
Katarakta xəstəliyi. Yəni o katarakta xəstəliyi olan insanlarda o əyilmələr, məsələn obyektin əyri olması, sonra kiçilməyi, böyülməyi bu hallar baş vermir. Sadəcə duman olur gözdə. Hə, adi bulur. Bəli, adi bulud olur gözdə. Amma sırf sarı ləkə nöqtəsi, çünki bu yenə deyirəm, görmənin daha incə, daha dəqiq görməsinə, yəni mən sizi detallı görürəm, bax aydın şəkil, gördüyünüz kimi bu, deyəsən çoban yastığıdır, çoban yastığı aydın, bu isə görürsünüz necə, yəni nə kənarları görsənir, nə bir şey. Bununla xəstələr bilə bilərlər. Amma əlbəttə ki, mən düşünürəm ki, ən əsası həkimə müraciət eləməkdir. Yəni, skriningdir, xəstələrin skriningidir. Təəssüf ki, xəstələr çox ağırlaşmış halda müraciət eləyirlər. Və biz deyirik ki, hə, bu gözə heç bir xeyri yoxdur. Bu gözə nəsə eləyə bilərik. Qıdalanmanın böyük əhəmiyyəti var. Yəni, bilirsiniz, əslində burada bir növdə qınaya bilmirik. Çünki sizin dediyiniz kimi, bu indiyə qədər Azərbaycanda o qədər də köbut səsləsə çeynəmiş bir mövzu deyil. Yox. Yəni, bu məlumatlar bir sonayla gündəlik olaraq hansısa tibbi problem barəsində danışdığımıza rəğmən, biz də bu məsələlər barədə çox işitməmişik. Bəli. Yəni, bu normal qarşılanır haradasa, yəni bu problemdən dolayı insanlara. Və bir də gəlin, real qəbul edək ki, Azərbaycanda kim 6 aydan ya da 1 ildən hər dəfə, əgər onun hansısa bir şirkətdə işləyir, bir sığortası yoxdursa, kim 6 aydan 1 ildən bir gedir, screening testdən keçir, nə bilim, check-up eləyir, nəyiniyir? Bu məsələləri normal götürə bilərik. Və müayənə zad demişkən, mən onu da o xəbərdə deyim. Sevda xan, bugün studiyadadır. Biz onunla danışırıq bu barədə. Bu problemlərdən danışır, deyir, bunların əlamətlərini vurguluyur. Uzaqda deyil Sevda xanım, əlçatan yerdə, yəni Bakıdadır. Əgər imkanınız varsa, çox əla bir fürsət də var ki, gedib ondan yararlana bilərsiniz. Dobrometdə Sevda xanım fevralın sonuna qədər bütün haqqında danışdığımız problemlərlə bağlı həkim konsultasiyası 50% endirimlərlə tətbiq olunacaq və orada mən bir neçə əməliyyatını birazdan adını çəkəcəm. Diqqətli olun ki, onlara 30% endirim tətbiq olunacaq Dobrometdə. Bax, bu məlumatları biz sizə çatdıracağıq. Bir də burada bir vərəq var. Bax, elə istəyirdim mən deyəm, həmşəki mən qabaqlayırsınız Murad mənə. Mən tərdən inan fikirləşirəm, bəlkə Murad mənə oftalmoloqdur, xəbəriniz yoxdur. Yəni, oftalmoloq olanda oftalmoloq fikirləşirəm. Ginekoloq yox. Yox, ginekoloq yox. Yəni, başqa sahələr olanda fikirləşirəm, həmin sahələrdəndir. Yəni, valla, o qədər müzakirə parmış olur ki, ginekoloq da fikirləşə bilərsiniz yəni. Nəyə toxunmaq istəyirəm? Yəni, insanlar evdə oturub bunu çox gözəl ayırt edə bilərlər, seçə bilərlər ki, bu xəstəlik onlarda varmı, başlayırmı, yoxmu? Yəni, adi gördüyümüz, bax, bu riyaziyyat və məktəbdən yadımızda da bu dama-dama. Dərək, dəftərin. Yəni, mən bunu burada da çəkəcəm, amma böyüdülmüş vəziyyətdə. Buna Amsler testi deyirlər, yəni Amsler aliminin adından. Bax, belə bir qrid çəkəcəm mən. Hə, indi mənim rəssamlıq qabiliyyətim elə də güclü inkişaf eləməyib, baxmayaraq ki, çəkdim. Və burada... Rəssamlıq olmasa da rəsim xətti bacarır. Bacardı, alın. Hə, bu nə eləyir? Bax, bu. Bunu əlimizə götürürük. Gözümüzün birini mütləq şəkildə, yəni bunu mütləq biz bağlamalıyıq. Çünki dediyim kimi, eyni vaxt baş verir, eləsinlər. Yəni, bir gözümüzü bağlayırıq. Ümumiyyətlə, tək bu xəstəlikdə yox, yaşla bağlı makula degenerasiyası xəstəliyi deyirlər, sarı nöqtə xəstəliyinə. Yəni, başqa makula xəstəliklərində də bu testi eləyirik. Bir gözümüzü bağlayırıq, sizə sona xan bağlayırıq. Mən bunun yarısını verə bilərəm sizə, siz də bölüşə bilərsiniz. Zəhmət olmasa. Buyurun. Sizdə dəftər bitdiq var, ona görə üzrünə hesab edin. Hər yerdə var. Yəni, bunu tapa bildik. Və baxırıq. Mən bir gözümlə baxıram, çox aydın şəkildə xəttləri görürəm. Deməli, mənim bir gözüm normaldır sol gözüm. Keçirəm sağ gözümə, əslində sağ gözdən başlamaq lazım idi. Mən solağa yolduğuma görə yenə bozdum o qanunu. Və bağlayırıq sol gözümüzü, baxırıq, yenə normaldır. Birinci sağdan başlamaq lazımdır, sonra soldan, hə? Birinci sağ göz, sonra sol göz. Bağlayırıq. Sağ göz, sonra sol göz. Bu bizim, bu şəkillərdə də var, o slaytlarda da var, normal toxunacaq. Necə görürsünüz? Uşaqlar necə görürsünüz? Uşaqların dəftəri yox. Uşaqlar bunu görürsünüz mü? Hə, durdana, uşaqlarda dəftəri yox, qıtdıqdır. Valla, mən belə baxıram ki, normal görürəm. Şükür Allaha. Yəni, bu xəstələrdə, bu xəstələrdə, bu xətlərdə əyilmələr
ola bilər olsun, bu xəstəliyin ilk əlamətləridir. Qara nöqtələr ola bilər olsun, bulanıqlıqlar ola bilər olsun. Bunu hər bir adam ev şəraitində eləyə bilər. Deməli, bu səsdə nəyə bir də? Götürürsünüz bir dənə damadama dəftərin vərəqini. Onu tutursunuz. Birinci sağ gözü bağlayırsınız, sol göz açıq qalır. Bəli. Belə mi? Birinci sol gözü bağlayır. Sağ göz açıq. Yoxdur belə götürəndən, yenə də. Hə. Bağladınız, baxdınız, yalnız bir gözünə baxırsınız. Əgər əmin o dəftər vərəqində olan xəttləri siz düzgün görürsünüzsə, yəni əyri, əsən, əylən, yəni bulanıq. Normal görürsünüzsə, bu tərəfdən rahat ola bilərsiniz. Bəli. Və biz hətta bu diaqnozu qoyandan sonra da xəstələrə bu testi veririk. Hazır testlər olur. Bu testi veririk xəstəyə. Deyirik ki, bax, yəni artım varmı həftə ərzində, ay ərzində? Yəni görürsənsə təzə qara nöqtələr əmələ gəlib, tutaq ki, həmin cədvəldə və yaxud da əyilmələr artıb. Yəni artım. Özü buna nəzarət etsin. Xəstəliyin, bəli, progressivləşməyini. Çünki biz indi müalicəsinə də toxunacağıq. Əlbəttə ki, yəni hər dərdin çarəsi var. Yəni, çarəsi var, bu problemin çarəsi var. Bu problemin çarəsi var. Axırıncı stadiyaya çatmamış. Aydındır. O çarəsi barəsində danışacağıq biz. Suallar da gəlir, zənglər də gəlir, eşidəcəyik. Qısa reklamlar, üzrlü hesab eləyin, buna keçməliyik. Və gəlib çatdıq reklamdan sonra bu müzakirənin növbəti mərhələsinə. Ki, bu problemin növləri, bunları bir-birinə fərqləndirmək və bu problemin çarəsi. Bax, bundan danışacaq. Telefon xəttində tamaşaçımız da var deyirlər. Doktor sual ünvanlamaq istəyir. Eşidə bilirikmi? Sevdə xanım, salam, hər vaxtınız xeyir olsun. Salam xanım. Buyurun, eşidirik sizi. Mən həkimə sual vermək istəyirəm də. Mən gözlərimi sarılıq var. Aha. Hə, orta məktəbdə oxuyanda da elə sinif yoldaşdan deyir ki, sənin gözlərinin rəngi belə sarıq da, dümağ deyil. Aha. Hə, özüm 71-ci ildənəm. Sonra bir dəfə 3-4 il bundan qabaq həkimdə oldum, gözlərimə görə getdim ki, niyə belə də? Axşam vaxtda biraz bulanır görürəm hərifləri, telefonda zadda məsələn. Həkim dedi ki, ola bilər sən daxildən müayinə olun, yoxlat ki, nə? Bəlkə sənin orqanlarından ola bilər, qara ciyərdir, ağ ciyər, nə bilim, belə. İndi bilmək istəyirsiniz ki, əslində bu nədir? Elə mi? Buyurun, doktor sualınız varsa. Çox sağ olun. Yəni, bir dənə sualınız var. Bir balcı səbir eləyin. Doktor sualınız zəhmət olmasa cavablandırın. Bir dənə sualım var. Buyurun. Sevda xanım, həkim deyəndən sonra daxili yoxlayın, yoxladınız mı? Yoxlatdınız mı? Xeyr, yoxlatmadım. Ancaq dərman yazdı mənə, gözümə damla-damla tökürdüm gündür səfə. Və heç bir effekt olmadı. Dəyişiklik var idi. Bir də ki, yay vaxtı, isti havalarda belə gözlərimi yandırır hava, qışda da yandırır. Aydındır. Hə, istilik olur bir gözlərimdə də. İnsanın da belə, necə deyim, idarə edən belə gözü də, necə deyim, yəni, zərif nöqtəmizdir göz. Çox sağ olsun. Təşəkkür edirik sualınız üçün. Yəni, yönləndirən həkim çox düzgün bir iş görüb. Yəni, burada ümumiyyətlə gözün ağının, yəni sarı görünməsi anatomik də ola bilər, hal kimi ola bilər. Yəni, çox nadir hallarda olur bu. Ən çox qara ciyər xəstəliklərində, xəstəlik də deməyək, maddələr mübadiləsi, məsələn, zəif gedəndə, maddələr mübadiləsi zəifləyəndə, mütləq qara ciyərinizi yoxlatdırırsınız, qara ciyəriniz uzidən keçməlidir. Bir də mütləq şəkildə qanın analizi verilməlidir, lipid mübadiləsi yoxlamalıdır. Yəni, qanda olan yağlar. Qanda olan yağlar yoxlanmalıdır. Yəni, bunları mütləq eləməlisiniz. Bu, cavan vaxtından, 71-ci ildən siz çoxdandan olan bir şeydir və bu damcılarla bu getməyəcək. Ola bilər, balaca bir effekt olsun, sonra təzədən eyni sarılıq qayıdacaq. Və günün şüaları altında, yəni yayda mütləq gün eynəyindən istifadə edin. Çünki bu pigmentasiya da ola bilər, onu artıra bilər. Çalışın gün eynəyindən istifadə edin. O ki, yandırma falan, o adi quruluq sindromudur, yəni quru göz. Bunun istiləsi olub olmasını fərq etmir. Bəli, yox, yox. Sadəcə quru göz damcılarından istifadə eləsin. Adını çəkməyəcəm əlbəttə. Yəni, bu qədər. Yəni, əsas daxili orqanlar yoxlanılmalıdır. Qan nümunə analizi verilməlidir, Sevda xanım. Aydındır. Bayaq, biz bir balcı dedik ki, məhz Dabrometdə Sevda xanım tərəfindən aparılacaq əməliyyatlara endirimlər tədbiq olunacaq. İndi ətraflı deyək. Eynə yatma əməliyyatları, sonra el arasında mirvari suyu deyə bilinən əməliyyatlar. Bunlara 30% endirim tədbiq olunacaq. Bütün gözlü bir əməliyyatlar. Torluq işə qopmaları,
makula qopmaları, yəni özünüz bilirsiz gözlü bir cərrah, yəni bütün gözlü əməliyyatlarından sonra eynəkdən azad olmaq, yəni eksimer lazer, ümumiyyətlə bütün gözdə aparılan əməliyyatlara 30% endirimdir. Bu fevralın sonuna qədər Bakıda, Şamaxınkada, Dobromet klinikasında Sevda Hümmətova tərəfindən aparılacaq yaşamaq gözəlliyi izləyicilərinə özəl bir fürsətdir. Bundan yararlana bilərsə ekran telefonlarda var. Birbaşa üst tutmaq, məlumat almaq, qəbulunda olmaq istəyənlər və yeri gəlmişkən həkim qəbulu 50% endirimlə tətbiq olunacaq. Bunu nəzərinizə çatdıraq. Hə, gəldik çatdıq o bayaq dediyimiz sarı ləkə xəstəliyinin əlamətləri və onun növlərinin bəli, araşdıra. Yəni bu slayt dediyim kimi bax görürsüz, xəstələr bu vəziyyətdə görürlər və bu vəziyyətdə artıq kömək eləmək çox cüzi, yəni bunun biraz azalması ola bilər. İndi o müalicədən danışacağıq. Bu işdən keçmiş formadır. Bəli. Ona görə mən bayaq qidalanmaya yenə qayıdıram. Qidalanmanın böyük əhəmiyyəti var. Yəni dediyim kimi orada qan damarları yoxdur. Yəni təsəvvür edin, o su vasitəsilə, o qanda olan plazma su vasitəsilə qidalanır. Bir az da qidanı az eləyək, vitaminləri bir az da qidada az eləyək. Ora çatmır o mikroelementlər, ora ac çatmır. Bəli, ac qalır və həmin o quruyur, belə deyək. Ona görə də el arasında bəzən deyir ki, mənim damarım quruyub, mənim gözüm torluq işam, retinam quruyub. Yəni bu xəstəlik. Əslində, bax, bu sarı nöqtə makula xəstəliyidir. Əsl adı yaşla bağlı, bax adından da yaşla bağlı makulanın degenerativ xəstəliyi adlanır. Bax nəyə görə? Bax mən müraciət edirəm insanlara, məni izləyən insana. Nəyə görə bu vəziyyətə gətirib çıxardaq? Yəni bu artıq xəstəliyin 5-ci, 6-cı stadiyalarında belə olur. Növbəti slayda verək, mən bir-bir test yazı slaydları keçək. Çox maraqlı bir əlamətdir. Yəni adətən gözlə bağlı problemləri təsəvvür edəndə ayrı şeylər ağlına gəlir. Mənim belə görən xəstələrim çoxdur. Və mən sadəcə onlara da deyirəm, bax, bir hiss eləmədim də, bir gözüm yaxşı görür, hiss eləmədim. Deyirəm, dayıcan, xalacan, vaxtında niyə müraciət eləməmişsiniz? Axı, bu gözüm belədir. Bu gözlə mən indi ha kömək eləyim, bir az. Məsələn, 1%-dən qalxır 3%-ə. Yəni mən orada nəinki 100%, hətta 10% görmə belə ala bilmə. Axır, o stadiyaların, tək mən yox, ümumiyyətlə dünyada olan göz həkimləri ala bilmə. Bax, bu bizim torluq işamızdır, bu normal. Görürsünüz necə şəffaf, gözəl. Qəşəng düzü sarı deyil, sadəcə sarı ləkə mikroskopik baxanda, yəni ki, o xırda mikroskopla böyüdürük, orada sarı lütein pigmentini görürük. Növbəti slaydları verək. Ha, bu bizim normamızı, yadınızda saxlayın, zəhmət olmasa. Tez-tez növbəti slaydları verək. Sağlam göz belə olur. İndi biz sizə qeyri-sağlam göz göstərəcəyik. Bax, görürsünüz, bu xəstəliyin iki forması var. Quru forması, yaş forması. Quru forması yenə də müalicə olunacaq bir şeydir. Yəni tabletlərlə, müəyyən quru ilə yaş nə deyir? Siz orada nədir quru, nədir yaş? Quru odur ki, orada yəni ki, o eksudasiya yoxdur. Yəni su gəlməyib mərkəzə. Onu da indi deyəcəm nəyə görə su gəlir. Əvvəlcə quru formasından danışaq. Yəni bu xəstə mənə müraciət eləyəndə belə bir şəkildə müraciət eləyirsə, mən müəyyən tabletlər yazıram. Müəyyən qidalanmasına deyirəm diqqət eləsin. Mütləq qidalanma faktoru burada oldu. Siqaret çəkməsin, bunu da deyəcəm nəyə görə. Yəni, bu halda müraciət eləyən xəstənin 60-70% görməsi olur. Ondan geri dönüş var. Ondan geri dönüş var, qaldırırıq 80%-ə, 90%-ə. Növbəti slayda verək. Mən özür istəyirəm, Əsədə xan. Və belə bir forması var. Bax, görürsünüz qapqara. Bu gördüyümüz sarı deyil. Bu gördüyümüz artıq çapıq toxumadır. Ora sıradan çıxıb. Bura sıradan çıxıb və bunun altında su var. Nəyə görə? Bax, burada qidalanma pozulur. Burada qidalanma pozulur. Və orqanizm başlayır təzə damarlar buraxmağa. Düz bura qədər bu damarlar gəlib çıxır. Amma o damarlar xəstə damarlardır. Bax, bizim o onkoloji xəstələrdə, şiş xəstələrində bu şiş toxumasıdır və bunun öz damarları var. O kimyəvi dərman müalicəsi deyirlər. Anti-VEGF dərmanlar. Bu nəyə görə? Bu damarları kənarlaşdırmaq üçündür. Yəni, bunun qidalanması dayansın. Burada da belə bir şeydir. Bu damarlar gəlir, buracan çıxır. Normal damar deyil, xəstə girintili, çıxıntılı su buraxır, qan buraxır. Ona görə bu xəstələrdə bunun içində qan da olur. Bax, belə bir vəziyyətdə gəlib çıxırlar xəstələr bizə. Və biz onda hansı dərmanlardan istifadə edirik, gözün içində iynə vururuq. Yenə növbəti slaydımız var. Mən özür istəyirəm, Sədə xanım. Çox önəmli bir yerə gəlib çatdıq. Gəlin, qəbul edin ki, siz
oftalmoloqsuz biz oftalmoloq deyirik. Yəni biz bunları mərhələ-mərhələ hələ dərk edirik. Birazdan davamına birazdan keçək. Bir zəngimiz var. Onu da izləyək. Çünki yəni həqiqətən bir var deyəsiz ki, nə bilim qarasu xəstəliyidir ya da bir var deyəsiz ki, digər xəstəliklərdir. Bunlar hardasa bilirik, eşitmişik və bir bacı danışanın təsəvvürümüz yaranır. Bu barədə ilk dəfə danışırıq və yeni-yeni təsəvvür formalaşır. İnansız, körlüğa səbəb olan xəstəliklərin içində üçüncü yeri tutur. Yəni, bu olmadan sonra xəbərimiz yoxdur, bəli. Eşidək, Yasin müəllimi, eşidək Yasin müəllimi. Alo. Salam, hər vaxtınız xeyir. Murad müəllim, sizi salamlayıram və doktoru salamlayıram. Var olasınız. Sevdə doktora bir sualım var. Buyurun, sevdə doktor, siz bu makulanın quru forması... Yaşla əlaqədar olaraq makulanın quru forması haqqında yaxşı məlumatlar verdiyiz, diqqətlə şəkillərə də baxdıq, gördük və məlumatlandıq. Mən özüm haqqında danışıram. Yaşla əlaqədar olaraq mənim gözümün birində 5% görmə qalıb, o birində 60% görmə qalıb. İndi müalicə olunuram, müalicə olunduğum yerin adını deməyəcəm, müəyyən dərmanlarla müalicə olunuram, o dərmanların da adını deməyəcəm. Amma mən sizə sualım bundan ibarət ki, axırda bu xəstəlik yaş formaya keçibsə, nə bilim, bilməmişəmsə, nə olubsa, o kvadratlardan zaddan hamısından istifadə edirəm. Keçib bilməmişəm fərz eləyək ki, getdi, mənim gözüm tutuldu, ya tutulacaqmı, nə dərəcədə tutulacaq? Mən heç görə bilməyəcəm, ya müəyyən dərəcədə görəcəm. Aydındır. Çox sağ olun, sualınız aydındır. Yasin Məhəm, çox sağ olun. Yaşınız neçə oldu? 78 yaş. 78 yaş. Yasin Məhəm çox belə yerində sual verdi, elə ona toxunacaqdı. Yasin Məhəm, əgər siz, yəni faizlərinizi də eşitdim, əgər siz vaxtı-vaxtında müalicələrinizi alsaz, yəni əgər mən yenə quru formasıdırsa, müəyyən tabletlərdən, yaş formasısa, ayda bir dəfə, iki aydan bir bizdə sxemlər var. O sxemlər dünya tərəfindən təsdiq olunmuş müalicə planı üzrə ay yarımdan, iki aydan bir iğnələr vururuq. Və o iğnələri yəqin ki, siz bilirsiniz, əgər sizə düzgün müalicə gedirsə, bu iğnələrin hansı iğnələr olduğunu bilirsiniz. Antivirüs dərman iğnələridir. Yəni, bu xəstəliyin progresivləşməsinin qarşısını alırıq və siz heç vaxt görmənizi itirmirsiniz. Sadəcə, həkiminiz var. Həkiminiz sizi kontrolda saxlayır, onun sözlərinə qulaq asmaq şərti ilə, onun kontroluna vaxtı-vaxtında gedmək şərti ilə və bir də toxunacaq, yenə danışacaq, sigaret çəkməyin, yeməyinizə fikir verin, çoxlu ət məhsullarından uzaq qaçın, daha çox meyvə, tərəvəz bu məhsullardan, yəni ki, biz bu barədə indi danışacaq, qulaq asın verişinizə ki, biləsiniz. Yəni ki, əsas faktor. Tək xəstəlik olan insanlar artıq yox. Yaxşı olar ki, elə profilaktik. Çünki bu xəstəliyin profilaktikası əsasdır, vacibdir. Nədir burada diqqət olunmalı məsələsi? Gərək çəkməmək və doğru mu qidalanmaq təkcə? Ən çox, ümumiyyətlə, ən çox burada Avropa insanlarında daha çox olur. Yəni, Afrika insanları ən az bu xəstəliyə, belə deyək, tutulan insanlardır. Nəyə görə? Əlbəttə ki, Avropa insanlarının gözünün rəngi açıq olur. Daha çox açıq rəngli insanları, göy, yaşıl, mavi və orada qoruyucu təbəqə, yəni pigment daha çoxdur onlarda və torluq işanı, həmin makulanı qoruyur. Ona deməli, gözü açıq rəngdə olanlar daha böyük risk altındadır. Daha çox risk altındadır. Qadınlar daha çox risk altındadır. Bu, sübut olunmayıb nəyə görə? Yəqin ki, orada qarmanal faktorlar var. Qadınlarda daha çoxdur bu xəstəlik. Kişilərdən, vəli, qadınlarda daha çoxdur. Və əsas yaş faktoru, qidalanma faktoru. Sigaret çəkən insanlarda bunu daha çox görürük. Burada sigaret mən görürəm, bax, sigaret görürəm. Yaxşı olar ki, bax, bütün bu xəstəlik olan insanlar, bax, sigareti qırıb açsınlar və bir daha ona qayıtmasınlar. Çünki bizim həyatımızı körləyən tək gözü yox, bütün bədəni. Adədən, sigaretdən danışında hər kəs düşünür ki, qardaş, ciyərdirə nəfəs alıram, nə olacaq ki? Yəni, belə reaksiyalar çox eşitmişik. O ciyər məsələsi artıq burada ikinci plana düşür. Ciyərdən əvvəl insanı ətrafa bağlayan və əvəz olunmaz orqanizmlərdən gözdən danışırıq və gözün itirilməsini gətirib çıxaran problemlərdən danışırıq. Yəni, ata bilmirəm sözü yoxdur. Sadəcə iradəsi zəif olan. Məni insanlar pis başa düşməsin. Yəni, bu bizim orqanizmamızdır, bu bizim gözümüzdür, görməmizdir, yaşam tərzimizdir. İnsanlar var, 100 yaşına qədər yaşayırlar. Orqanik, təbii qidalamadan istifadə edirlər. Dağ yerlərində, rayon yerlərində sigaret çəkmirlər. Amma insanlar da var ki, sigaretlə özlərini məhv edirlər. Yəni, bu xəstəliyin sübut olunmuşdur. Yəni, dünya
praktikasında dünya oftalmologiyasında sübut olunub, siqaret qəti qadağandır burada. Siqaret çəkmək olmaz. Biraz iradəniz olsun, atın. Mən buna qayıtmayacağam deyin. Yəni biz Yasin məndən gələk soruşardım. Mən çox maraqlı gəlir ki, çəkirdi ya yox. Amma səsindən siqaret çəkən təəssüratı bağışladı mənə. Günahını girməyim, əgər çəkmirsə. Deməli, bəli, qayıdırıq. Hal-hazırda gördüyümüz bu kadr. Bəli. Bu belə sizin kimsə gözünüzə baxdınız, bunu gördünüzsə, deməli həmin adam demək olar görmür, eləmi? Demək olar ki, faizi çox azdır. 5%, 4%, 3%, 2% hallarda belə müraciət edirlər və eyni vaxtda çox vaxt eyni vaxtda başlamadığını görürük. Bu xəstəliyin o biri gözü artıq kontrol altına götürürük. Əlbəttə o biri gözdə də dəyişirlər olur, o gözü kontrol altına gətirir. Bizim növbəti slaytlarımızı dəyişməyə xahiş edirik. O ərəfədə soruşmaq istəyənlər, sual vermək istəyənlər çəkinməyin. Yaşından asılı olmayaraq, cinsdən asılı olmayaraq özünü göstərən bütün göz problemləri haqqında danışa bilərsiniz. Oftalmoloq studiyadadırsa, o bunların hamısını cavablandıracaq və Sevda xanım üstadcağınız peşəkar mütəxəssislərdən də tam rahatlıqla bu bir bəlağətli ya da bir pafoslu bir çıxış deyil. Zəng vura bilərsiniz 585-35-15 telefonunu yığmağının tam ödənişsiz danışa bilərsiniz oyunu. Bax, gördüyünüz burada ümumi olaraq biraz tütlüyü var. Qan çıxıb, yəni ki, bu qan, bayaq dediyim makulada qan damarı yoxdur, bəs bu qan hardan gəlir? Bax, həmin o xəstə damarlardan. Bayaq dediyiniz, bunlardan. Bayaq danışdığımız məqam. Və o da tamam o görünüş, o bayaq gördüyünüz o qara şəkil, bax budur. Əlbəttə ki, belə hallarda biz gözə iğnələr vururuq. Böyük qan olanda, masiv qan olanda artıq cərrahi əməliyyat edirəm, yəni belə xəstələr. Növbəti slaytları tez-tez verək. Gəlin, növbəti slaytları reklamdan sonra verək, olarmı? Buyurun, əlbəttə. Soruşanlar da var, sual vermək istəyənlər də var, öyrənmək istəyənlər də var. Biz də soruşmaq istəyirik, çünki çox maraqlı bir məsələdir, çox da danışılmayan bir məsələdir. Reklam fasiləsindən sonra siz o ərəfədə zəng vurursunuz, soruşursunuz, Facebookdan yazmaq mümkündür, bizə zəng vurmaq mümkündür. Hər tərəfli olaraq əlaqə vasitələrimizi işə salmışıq ki, sizdən suallara eşidək. Tək ki, öyrənək, bu problemləri vaxtında bilək və bunları aradan qaldıraq. Ev şəraitinin ən rahat bir formasını Sevdə xanım göstərdi. Ondan sonrası qalır da göz həkimlərinin hesabına. Əgər özünüzdə o kiçik əlaməti sezsəniz, hiss eləsəniz, amandı vaxtı itirməyin, günü günə satmayın. Qısa reklamlar. Biz bugün danışdığımız mövzuda qidalanmanın nə dərəcədə önəmli olduğunu vurgulayacaq bir neçə dəqiqədən. Hətta saniyədən, tez bazar, çox vacib məsələdir. Bizim əziz dostlar, tez sağal.az barəsində məlumat verəcəm sizə. Azərbaycanda artıq birinci ayda fəaliyyət göstərən və çox əla bir sistemdir. Burada istənilən tibbi problemlə daxil olursunuz, tez sağal.az. Bütün gün Facebookda olan qədər heç olmasa bir tibbi problemdən bir maraqlanın. Tez sağal.az, telefon, planşet, kompüter, orada bütün həkimlər barəsində, bütün xəstəliklər barəsində məlumat var və siz istənilən tibb sahəsinin mütəxəssisi ilə birbaşa onlayn əlaqə qura bilərsiniz, onlayn qəbula yaza bilərsiniz və bu probleminiz aradan qalxa bilər. Və buradan bütün həkimlərə səslənirik ki, siz də tezsağal.az-da qeydiyyatın keçərək o həkim ordusunda yerinizi ala bilərsiniz. Təşəkkürlər dostlar, bizim tezsağal.az-ı alqışlayırıq bərabər. Qidalanma. Bəli. Bunu qoyuruq kənara. Bu siqaret məsələsi bitdi. İnsanlar evlər indi burada mətbəx yemək pişirəcəyik. Yəni, onu qoyuruq qırağa. Bunu qoyduq kənara. Sonra burada qırağa qoyulası, məncə, heç bir şey yoxdur. Sonra burada makaron görürəm. Olmaz mı makaronda? Burada görürəm. Belə deyək də, onlar da olmaz da. Yəni, bunun bir xeyri də yoxdur, belə deyək. Çünki bunda heç bir təbii bir şey... Vitamin B qrupu vitaminindən başqa belə bir şey yoxdur. Yəni, insanlar istifadə edə bilərlər. Amma azaltmaq, məsələn, daha çox ət məhsullarını, azaltmaq və üstünlüyü meyvə tərəvəzə vermək. Mən özür istəyirəm, ət məhsul dediniz, balıq. Bəli, balıq ətinə üstünlüyü vermək. Çünki balıq əti bilirik ki, vitamin A ilə zəngindir, omega 3 ilə zəngindir. Və bundan daha çox istifadə eləmək lazımdır. Sadəcə, insanlar balıq sevməyən insanlar var. Yəni, balıq... Ümumiyyətlə, yeməyən insanlar var. Onu əvəz eləmək olar. Hətta yeyirlər, amma sadəcə, balıq yağını yeyə bilmirəm. Məsələn, dərman şəkildə balıq yağını ya içə bilmirlər, ya deyirlər, boğazımı yandırır, hiss eləyirəm dadını. Mən o vaxt insanlara kətan toxumu məsləhət görürüm, həqiqətən. Çünki omega 3 balıq yağı qədər zəngin olan bir məhsuldur. Yəni,
baha da deyil qiyməti, yəni çox Kitab. Ucuz bir şeydir. Özür istəyirəm, bunu donmaya mı qaçsın, boşa mı töksün, yəni necə yiyiz? Kətan toxumunu necə qəbul edək? Kətan toxumunu ya suya, ya da yarası bir qatığa, nəyəsə qatanda o şişir, yumuşalır. Dadsız bir şey də deyil, yəni insanlar yəni dərman kimi, dərmanı atmaqdansa yəni bunu istifadə eləsələr daha yaxşı olar. Amma məsələn, balıqda qarşı bir problemi olmayan insanlar balıq yağından, yəni kapsula şəklində, ya balıq yağının özünü yəni bazarlarda satılır, içə bilirlərsə lap yaxşı, bundan istifadə eləsinlər. Onu içmək çox çətin bir şeydir. Bilirəm, əlbəttə, əlbəttə. Amma içən insanlar var. İçən insanlar var. Yəni mənim xəstələrimin içində içən insanlar var. Çox razı, gözlərinin də hətta artmağını hiss edən insanlar balıq yağı ilə. Bəli. Daha çox keçirik bayaq toxunduğumuz lütein pigmentinə. Lütein, yəni makulanı qoruyan pigmentdir. Lütein, zeaxantin. Narıncı meyvələrdə, kökdə, ən çox kökdə, balqabaqda, mandarin, apelsin, Azərbaycan dilində naringi, mandarin, portağal, naringi, portağal. Bu meyvələrdə, ümumiyyətlə meyvə tərəvəzdə, yaşıl kahıda, göy-göyərtidə bunlardan insanlar daha çox istifadə eləsinlər. Qoz, fındıq, yəni daha çox orqanik. Orqanik nə deməkdir? Təbii şəraitdə. Yəni çox şükür ki, Azərbaycanda hələlik tapmaq mümkündür. Bəli, Allah, bəli. Baxma, xaricdə hətta gedirsən, orada orqanik, orqanik olmayan, yumurta orqanik olmayan, bu nə deməkdir? Yumurta yumurtadır, bildiyimiz yumurtadır. Bunlardan istifadə eləsinlər. Bəli, yumurtanı yumurtlayan toyuq orqanik deyil və nəticəsi də o. Çin yumurtaları, nə bilim, sarımsaqları, bu necədir, mən ona indiyəcəm də mənə çox, bəlkə siz bilirsinizsə. Yəni, bunlardan uzaq olmaq lazımdır. Orqanik olmayan, istənilən məhsullardan maksimal dərəcədə uzaq olmaq lazımdır. Və biz bu dietamıza nəzarət etsək və xəstələr mənə müraciət edirlərsə, artıq mən birinci stadiyasını görürəmsə, mən vitamin kompleksləri yazıram. Hal-hazırda çoxdur o vitamin kompleksləri. Apteklərdə həddən artıq çoxdur. Yəni, istər Azərbaycanda, istər başqa yerlərdə. Yəni, burada tərkibə baxmaq lazımdır mütləq. Tərkibində lütein, zeaxantin, cink mütləq olmalıdır. Yəni, bu vitamin C mütləq olmalıdır. Hətta bir şey də var, bu dərman tabletkaları başlayan insanlara mən siqaret ümumiyyətlə olmaz. Çünki tərkiblə siqaretin tutuşmamağı var. Bu, bu da olmaz. O dərmanları tableti istifadə edənlər siqaret ümumiyyətlə çəkməməlidirlər. Çünki orada daha əks proses gedir və olmaz. Bu da belə. Mən üzr istəyirəm. Yəni, bax, bunları yedilər. Aha. Bunları qəbul edədilər. Amma o demək deyil ki, bu problemlər başlayıbsa, bu problemləri yemək içmək həll edəcək. Bəli, progresivləşən xəstəlikdir. Haradasa müəyyən faiz dayandırır. Həqiqətən də dayandır. Yəni, mən praktikamda bunu görürəm. Mən görmənin adi tabletlərlə 40%-dən 60%-ə, 70%-ə qalxdığını görmüşəm. Yəni, quru formada o nə gördünüz? Sarı-sarı ləkələr. O, yəni, lazım olmayan maddələr də toplanır ora, druz deyirik ona, druz şəklində toplanır, görməni pozur o aydınlığı. İnsanlar nəyə görə əyri, bulanıq, qarışıq, məsələn, baxır divara deyir, əyridir. Ayağını atır yerə, deyir, a, burada pləkan var, əslində pləkan yoxdur. Yəni, əyilmiş bir vəziyyətdə görürlər bu insanlar, belə deyək. Bu dərəcə. Bəli, bu dərəcədə. Yəni, bax, gördüyünüz şəkilə keçək, yəni slaytlara keçək. Bax, görürsünüz, bu dərəcədə, yəni, bu mənim, şəxsi mənim xəstəm idi. Bax, görürsünüz, gözün içi bütün qan idi. Burada artıq əməliyyat elədim bu xəstəni. Sırf yaşla bağlı makulanın degenerasiyası xəstəliyində bir gözü bu vəziyyətdə idi. Və mən bu gözü məcbur olduq artıq əməliyyat elədi bu qanı buradan çəkmək üçün və həmin müvafiq iğnələrdən vurdu. Nəticə nəticə irəliləyiş oldu, çünki görmə qan tutmuşdu görmənin qabağını və iğnə vurduq ona. Çox gözəl effekt oldu, təxminən görmə 20%-ə qədər qalxdı. Yəni, bu, böyük bir şeydir, xəstə görməsiz gəlmişdi. Bax, bu isə artıq gördüyünüz atrofik bir vəziyyət, bu xəstəliyin son stadiyası. Burada demək olar ki, xəstələr heç nə görmür. Burada həmin o dediyimiz makula yoxdur. Nə üzr istəyirəm, bu gözdə vizual olaraq nəsə bildirirmi? Yox, gözdə heç bir şey bildirmir, heç bir şey. Yəni, sadəcə görmə yoxdur. Göz normal, forması normal qaydasında. Sadəcə, əgər qan gələ bilərsə, məsələn, refleks itə bilər. Onu da biz oftalmoloqlar bilirik. Növbəti slaydı verək. Dəyişəcək indi. Əsas bu xəstəliyin dediyimiz yar. Bu, normal makulamızdır, bayaq çəkdiyim şəkil. Bu isə, növbəti slaydı verək. Onu dəyişilmiş olmasıdır. İndi görəcəksiniz. Bax, görürsünüz nə vəziyyətdə.
Bak görürsünüz burada ödem, qan, hər şey var bu gözdə. Yəni bu formaya gələndən sonra bunu dartıb, çəkib, tikib, nə bilim, yapışdırıb, nə eləyib, əvvəlkin qaytarma olmaz mı? Buna iynələr kömək eləyir. Yəni xüsusi anti-VEGF, həmin o damarları arxaya çəkən anti-VEGF dərmanlar kömək eləyir. Mən də o dərmanların adını çəkməyəcəm. Bu dərmanlardan biz istifadə eləyirik. Tək biz yox, bütün dünya səviyyəsində istifadə olunur hal-hazırda. Və növbəti slaydı verək. Bayaq dediyim bu Amsler grid testidir. Əyri, indi görəcəyik. Bax, belə bir şəkildə görürük. Görürsünüz necə əyilib, bulanıq, əyilmə, görürsünüz. Damalar qarışıb sanki. Bəli, bəli, belə görürlər. Və bir dənə növbə, bax, bu halda həmin o yaş forması, hansı ki, artıq o xəstə damarlardan su gəlir, biz bu şəkildə gözə iynə vururuq. Hə, bax, bu gözə iynə vururuq. Yəni, bu... Murad müəllim, yəni ki, çox ağırsız bir prosesdir. Xəstə heç bir şey hiss eləmir. Belə qorxusuz qaçdınız ki... Yox, gözlə bağlı belə kadr olanda bir təhrisdir. Xəstələr qorxmasın. Mən bu şəkli xüsusən qoymuşam ki, və başa salmaq istəyirəm ki, yəni burada xəstələr, gözümün içinə inə vuracaqsınız, doktor. Bilmə, narahat olmayın. Yəni gözün içinə vurmaq, buraya inə vurmaqdan daha ağırsızdır. Balaca insulin iynəsidir. Gözün içinə girir və heç bir xəstə, biz onu keydirik xəstə, damcı şəklində, damcı tökərək keydirik. Və artıq o dediyim məsələlər olanda, qan olanda falan onda, biz artıq, bax, o dediyimiz balaca endoskopik, keçən dəfə danışmışdıq bu haqda, bu əməliyyatlar barədə. Yəni, sırf gözdə kəsik aparmadan, gözünü, bax, görürsünüz, keçən dəfə bu şəkildə yəsən yox idi, bax, bu dəliklərdən. Yəni, dəliyin özü, bax, bu sadəcə ora qeydirilən pasmaqdır. Millimetr də deyil, yox heç? Çox, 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 yəni, biz gec deyirik ona, burada 23 gec ölçüsü, 20 çox, yəni, nano, mikro yox, mikrometr deyilən bir ölçü var idi. Yəni, millimetrdən də aşağı. Onunla əməliyyat edirsin içərdə. Bəli, bəli, içəri giririk və gözün o qanını çəkirik və yaxud da, tutaq ki, torlu qışanın altına qanı yığılıbsa, qaz vururuq. Qaz o qanı sıxışdırır, çıxadır və xəstədə görmə artır. Və ən son nailiyyətlər makulanın translokasiyasıdır. Yəni, həmin o hissə kəsilir. Elə danışır, elə bir adamın qarnında nəyəsə əməliyyat edir Allah. Həqiqətən, bu əməliyyat demək olar ki, həmin o endoskopiyanın gözdə aparılan, bəli-bəli, necə öt daşlarını çəkirlər, elə bir şeydir. Və yəni ki, bu makulada, tutaq ki, bu makula pozulub, bu makulanı yəni yer dəyişmə eləyir, translokasiya eləyirik, torlu qışanın normal hissəsini çəkirik ora. Sadəcə burada, yenə deyirəm, o normal hissədə qan damarları olduğu üçün yenə də aydın şəkil alınmır, amma hər iki gözü görməyən, bu xəstəlikdən çox gec müraciət eləmiş, gözünü itirmiş insanlarda bu əməliyyatı aparırıq. Amma effekt nə dərəcədə olur? Xəstənin bir balaca görməsi artır. Amma daha dəqiqliyi falan o əmələ gəlmir. Ona görə mən, yəni ki, bu verilişdə nəyə görə bu məsələyə toxunduq, temalarımız çoxdur əlbəttə ki. Ona görə ki, vaxtında müraciət olunmalıdır, qidalanmadan düzgün istifadə olunmalıdır, siqaret çəkilməməlidir. Düzgün həyat tərzi. Vaxtınız olanda arada gedib yoxlanmalısınız. Mütləq, mütləq. Yəni ki, insanlar özlərində bir balaca əyriliyi falan hiss eləyən kimi göz həkimlə müraciət etsələr yaxşı olar. Aydınım. Doktor, bizə deyirlər, vaxtımız yavaş-yavaş yekunlaşır. Biz bayağı bir sual vermişdik ki, hansı yaşdan sonra gözünüzdə bir zəiflik olmasa belə siz yaxından görmək üçün eynədən istifadə eləməlisiniz? Doğru cavab 40 yaş idi və bu 40 yaş... Cavabını bizə Aytən xanım zəng vurub dedi, Aydə xanım. Aydə Abdullayev. Aydə Abdullayev. Əhsən Aydə xanım. Əhsən Aydə xanım. Yəni, bu, məsələn, normalda heç kim düşünməz ki, bunun gözümdə problem yoxdur. Mən niyə eynək taxım? Yəni, onun da cavabı var, onun da tez bazar qısa olaraq deyək. Fizioloji bir halda əzələlər orada artıq öz funksiyasını başlayır azaltmağa, itirməyə və bilurun gərilməsi, bilirik o bilur, deyirəm də, siz məndən çox bilirsiniz. O bilurun gərilməsi azalır və biz yaxına baxanda o gərilə bilmir, yəni aydınlaşdıra bilmir. Və ona görə də biz eynəklərdən, müsbət bir, müsbət ki, yəni yaşa uyğun olaraq eynəklərdən normal qəbul olunur. Mən özüm də 40 yaşından sonra taxacağım. Yəni, hamı normal gözü olan insan taxacaq. Və bizim interaktivdə bir sualınız var idi ki, spirtli içkilər körlüğa səbəb olarmı? Faizlər. 48% deyir, bəli. 17% deyir ki, yox. Qalanlar da deyir ki, biz bilmirik. Elə yey biçirik, nə olacaq ki? Olarmı? Əslində, belə deyək, spirtli içkilər mənim praktikamda olan bir şeydir. Qısa danışmaq istəyirəm sizə. Bir xəstəm
toksik arağdan iki gözündə də sinirin atrofiyası nəticədə görməsi sıfır. 47% onu doğru deyir. Bəli. Doğru deyir, əlbəttə doğru. Bir mənalı. Bəli. Aydın. Yəni toksik yorğuluğa gətirir. Yəni alkoqolun toksik təsirindən körlük belə baş verə bilər. Yəni alkoqol toksikdir əlbəttə ki, bədən üçün, göz üçün. Bu da ola bilər, düz deyirlər bəli. Aydındır. İndi bir məsələ ilə verişi yavaş-yavaş yekunlaşdırır. Bu gün biz Sevda xanım burada qonaq elədik. Təəssüf, əslində istəyərdik sabah da bizim qonağımız olsun, amma alınmayacaq. Biz onu bu gün təbrik etmək istəyirik. Sabah Sevda xanım da onun yerində. Sevda xanım, təbrik edirik sizi. Uzun ömür yaşayasınız. Və sağlam yaşayasınız. Samir yeyin, yüksək tortu getirin, xərç edirəm. Tortumuz da var. Getir. Bunu sonra yandıracağıq. Yoxsa indi yandırmağa var mı? Yəni, indi yandıracağıq. Bəlkə indi yandıraq. Doktor, gözünüz hər zaman nurlu olsun. Təbriklər. Gəlmələr. Çox sağ olun. Görəyə gətən məni. Bunu üfürü söndürmək mümkün deyil, yoxsa təklif edəyərdim. Çox sağ olun. Söndürə bilməyəcəksiniz. Çox, yəni, məni... Görən gözlərimiz, yəni ayaqlarımız var olsun. Ən birinci siz məni təbrik elədiniz. Yox, bir nəfər deyilib artıq. Ondan sonra... Var olasın. Çox sağ olun. Həqiqətən, yəni gözləmədiyim bir şey elədiniz. Əziyyət çəkmisiniz. Yox, əsafirlər. Biz sizi burada görməyə çox şad olduq. Gözlə bağlı bugün həddindən artıq sual gəldi bizə. Biz onların çox kiçik bir qismini, belə deyək, burada cavablandıra bildik, eşidə bildik. Studiyada biz onu səsləndə eşitdik. Əksəriyyətin də sualını biz eşidə bilmədik, çünki çox önəmli mövzu idi. Çox vacib bir problem barəsində danışdı Sevda xanımdan. Sevda Hümmətova tam rahat formada danışmağa çalışdı ki, yəni bunu heç bir oftalmoloji savada sahib olmayan insan, heç bir tibbi bilik olmayan insan da bu məlumatı əldə edə bilsin. Bilsin ki, bu problem nədir? Necə özünü göstərir, əlamətlərini dedik bircə-bircə. Səbəblər barəsində danışdıq, yaş faktoru qadınlarda daha çox 50-55 yaşının yuxarı artıq diqqətdə olun, xanımlar da daha çox özünü göstərir. Siz də mənə kömək elədiniz, çox sağ olun, Murad bəy. Biz həkim köməkçiləri əməliyyatda. Asistent olaraq. Həqiqətən, yəni inşallah çalışacağım ki, yenə bu mövzu barədə, yəni gələcək verilişlərimizdə yenə toxunaq, insanları loru desək, savadlandıraq, yəni sırf bu barədə ki, insanlar həm qıdalamalarına fikir versinlər, həm gözlərində balaca bir cüzi dəyişilib, bu dəyişikləri hiss eləyən kimi o testlərdən istifadə eləsinlər. Yasin müəllimin dediyi kimi, yəni testlərim də var, eləyirəm. Yəni o xəstələr, pasiyentlər çox olsun. Çox olsun demək, pasiyent çox olmasın. Yəni savadlı, diqqətli, yəni gözündə artıq problem baş veribsə, savadlı insanlar çox olsun. Təşəkkür edirik sizə. Bütün Yaşıma Gözəldir kollektivinin təbrikini qəbul edin, var olasınız. Çox sağ olun, çox sağ olun. Gəlin torta qarşı bir hücum həyata keçirək. Özünüz qoruyun, sabah saat 2-də burada studiyada olacaq. ARB-nin canlı yayımında yenə ölkənin ən rahat ailə sağlamlıq proqramını çatdırmağa çalışacağıq. Tam fərqli mövzunu müzakirə edəcək və tam fərqli mütəxəssislərimiz qonağımız olacaqlar. Və ən əsası siqaretdən, içkidən uzaq olun. Çünki doktor bayaq vurguladı ki, əslində bu bizi gözümüzdən eləyər. Sağ olun. Gəlin doktor, zəhmət olmasa yaxınlaşın. Çox sağ olun. Gəlin doktor, buyurun.